Ana. Ben getireyim de. Yok lan. Çarmay bana. Çarma oğlumu. Sarıq. Sarıqla yaxşı da. Sarıq oğlum. Yaxşı ağlama bəsdir. Nurman da ağlayacaq indi. Yaxşı da mən gedim. Nesi? Ay can Nurlan. Natiqlə sən özün danışarsan da. Hə, narahat olma. Mən danışacağım Natiqlə. Sən bircə özünü darıxdırma. Bilirsən də Natiq səni darda qoymaz. Gəlib sənə oradan çıxardacaq. Gedim də həmən ayağına yuban bağına dəxil. Ana. Ay can. Diyardan müğayyət ol. Mən çıxana qədər qoyma işə zəbə geçsin. Arxayın olun, arxayın olun. Gözün arxada qalmasın. Getdim anam. Biz evdəyik, nikahdan narahat olma.